günə yaxındır ki saxlanılır. Düz 40 günə yaxındır ki saxlanılır. Mən bu saxlanmanı qanunsuz hesab edirəm. Kaçdım. Mən bu saxlanmanı qanunsuz hesab edirəm. Mən bu saxlanmanı tamamilə qanuna zidd hesab edirəm və 40 gündür ki Əfqan Sadıqov istintaq 4 ay həbs qəti istintaq seçibdir. 4 aydır ki onun istintaqı onun hüquqları pozularaq aparılır. Bu günləri mən 40 gündür ki nə qədər stres yaşadığımı, nə qədər həyəcan keçirdiyimi körpə uşaqlarımla onu bir Allah bilir. 40 gündür ki mən bütün qurumlara, ombudsmana Əfqanı saxlayan, qanunsuz olaraq saxlayan korrupsiya idarəsinin rəisinə rəsmi olaraq məktub ünvanlamışam. Amma 40 gündür ki, məktub ünvanladıqdan sonra belə mənə 40 gündür ki, bir nəfər bu qurumlardan yığıb Əfqanın necə olmasını, hansı şəraitdə saxlanılmasını heç bir kəs mənə demir. Yəni mən burdan sual verirəm. Əfqan əsirlikdədirmi? Yəni Əfqan erməni əsirliyinə qurobmu düşübdü? Ki siz bu qədər zülm edirsiniz bizə. Bu günləri mən özümü öz ölkəmdə, Azərbaycanda gürovluqdakı kimi hiss edirəm. Elə hiss edirəm ki, mənim yoldaşım gürov düşüb və biz əsirik. Bu günləri mən nəyə görə yoldaşımın səsini eşitmirəm? Hansı səbəbə? Nə üçün Kürdaxanı rəisi Elnur müəllim bu qadağanı icra edir? Axı korrupsiya idarəsi bu qadağanı qanunsuz qoyubdur. Bəli, mən qanunsuz hesab edirəm. Sakit Muradov, icra hakimiyyətinin başçısı Zakir Fərəcovla sövdələşməyə gedir. İcra hakimiyyətində alış-veriş edir, rüşvət qəbul edir. Amma bu günlərim Sakit Muradov azadlıqdadır, polis gözaltındadır. Daxili İşlər Naziri Cənab Vilayət Eyvazov, sizə müraciət edirəm ki, bu cür insan həbsdə olmalıdır, polisin gözü altında olmamalıdır. Bu insanın yeri Kürdaxanıdır. Əfqan ilkin istintaqda heç bir ifadə vermədiyi halda siz ona burada işgəncə verirsiniz. 4 ay həbs qəti imkan tədbiri seçib və siz 4 ay onun ailəsinlə kontaktını kəsirsiniz. İmkan yaratmırsınız. Həftədə 2 dəfə hər bir məhbusun hüququdur ki, o məhbus 15 dəqiqə ailəsinlə danışsın, onun səsini eşitsin, övladı varsa övladınla, yaşlı anasınla, atasınla danışsın. Amma siz 4 aydır ki məni bundan məhrum etmək istəyirsiniz. Axır o 4 ayın 40-cı günü tamam olur. Bu nə deməkdir? Nəyə görə bu ölkədə bizim hüquqlarımız pozulur? Nəyə görə mən burada zorakılıq göstərib nəsə tələb etmirəm? Mən burada öz hüququmun bərpa olunmasını istəyirəm. Siz konstitusiyada bu ölkədə insanların hüquqları nədirsə bunu icra edin. Bunu tələb edirəm. Mən demirəm siz mənə nəsə başqa bir şey tələb edirəm sizdən. Mənim hüququmu tələb edirəm. Mənim hüquqlarımı bərpa edən. Hökmən mən çıxıb etiraz mı etməliyəm? Mən sizə normal insan şəklində məktub ünvanladım. Korrupsiya idarəsinin rəisindən məktub ünvanladım ki, sizin əməkdaşlar, 6 nəfər, sizin əməkdaşlar kimi özünü təqdim edən şəxslər, müstəntiq emin başda olmaqla mənim yaşadığım 30 kvadratlıq mənzili alt üst elədilər. Sizin 30 kvadrat itinizin damıdır. Üzr istəyirəm ifadəmə görə. Bu reallıqdır. Siz həmin mənzildə axtarış elədiniz və gördünüz ki, biz heç bir korrupsiyayla əlaqəmiz yoxdur. Korrupsiyayla məşğul olan insanın evindən külli miqdarda pul çıxardı, qızıl çıxardı və yaxud da hansı bir obyekt olardı və yaxud da pahalı maşın olardı. Bugün bizim nəyimiz var? Sual ünvanlayıram. Nəyimiz var? Bir dənə quru canımız var. Siz o canı da imkan vermir ki, bu məmurlar bu ölkədə rahat yaşayaq. Və Elnur İsmailov, Kürdaxanının rəisi, qanunsuz olaraq korrupsiyanın və yaxud digər qurumun hansısa müstəntiqinin qoyduğu qərarı icra edir. Mən tələb edirəm Elnur başda olmaqla bütün bu məmurlardan ki, bizim hüquqlarımızı bərpa eləsinlər. Çox xahiş edirəm, mümkünsə yaxına gələ. Bu günlərim Əfqan Sadıqov niyə həbsdədir? Əfqan Sadıqov xalqın gözlən gözü idi. Görən gözü idi, danışan dili idi, eşidən qulağı idi. Əfqan Sadıqov həbsxanada olan rüşvəti ifşa eləmişdi. Həbsxanada siz təsəvvür edin ki, həbsxanada məhbusun aldığı hava belə pullandı. Bir abırçılıqdır. Azərbaycan türməsinin büdcəsi 47 milyon dollardır. Amma bu günlərim valideynlər gəlirlər bura, valideynlər, yaşlı insanlar, ağızlarında çişləri yox, əyinlərində paltarı yox, Kürdaxanıya. Burada perdaça gətirirlər. Hamı boğazından kəsir. Şəxsən mən yoldaşım 40 gündür buradadır. Mən əlimdə bir çöp gətirə bilmirəm. Niyə? Səbəb nədir? Çünki mənim qazancım yoxdur. Bu rüşvətxor məmurlar ölkəni yeyir, talayır, xalqın cibinə girir, xalqın qanını içir. Amma bugün o məmurlar azadlıqda mənim yoldaşım jurnalist ola-ola xalqın sözünü çatdırdığına görə bugün Kürdaxanda 40 gündür işgəncə altındadır. Ona işgəncə verilir və mənəvi işgəncə mənə verilir bu günləri. Mənim 2 az yaşlı körpəm nəyə
nəyə görə Zakir Fərəcov kimi məmurun hədəfinə tuş gəlib? Çünki Zakir Fərəcov Əfqan Sadıqovun yazdığı reallıqları götürə bilmədi. Əfqan Sadıqova dəfələrlə rüşvət təklif etdi. Amma gördü ki, alınmır və bütün icra başçıları bu cür qan içəndir. Bu ölkədə bütün məmurlar qan içəndir. Bu günlərim heç kəs danışmır. Amma mən xalqın səsini çatdırıram. Bugün Azərbaycanda bütün analar mənə zəng edir, müraciət edir, inanır. Övladları həbsxanada olan insanlar var. Gündə çörəklərini güclə qazanırlar və məcburdur ki, bu kürdaxanaya sovqat gətirsin. Nəyə görə bu günlərim axı bizim 47 milyon büdcəsi olan bir həbsxanaya nəyə görə sovqat gətirməliyik? Bu məsələnin başqa bir acınacaqlı tərəfidir. Bu günlərim biz xalq olaraq bizi məhv eləyirlər. Səsimizi çıxartmadıqca əzirlər, sındırırlar. Hansı ki, biraz insanlar var ki, azad mətbuat, azad jurnalist və insanlar var ki, haqq səsini ucaltmaq istəyir. O insanları da salırlar mənim yoldaşım kimi həbsə. Məni əxlaqımla təhdid edir bu cür məmur. Mənə deyə danışılan yoldaşım içəridə incidəcəm. Çünki Zakir Fərəcovun oğlu özü korrupsiyada idarənin, hansısa bir idarənin rəisidir və o əməliyyat hazırlayır. Korrupsiya idarəsinin rəisi, dinləyin və eşidin, sizin aşağıda təyin etdiyiniz o işçiləriniz əməliyyat hazırlayırlar. Sonra mənim telefonumu qanunsuz olaraq götürür, mənim şəxsi Facebook profilimi belə götürür. Baxın, görün ölkəni necə idarə edirsiniz, baxın, görün bu xalqı hansı günə qoymuşsunuz. 40 gündür sizə insan kimi müraciət edirəm. Müraciət edirəm ki, mən yoldaşımla danışım, mən yoldaşımın qanunsuz həbsinə etirəm. İtiraz edirəm. Mən onun burada ki olmasını istəmirəm. Salam əleyküm. Elnur müəllim, siz məndən də gözəl bilirsiniz. Siz məndən də gözəl bilirsiniz bizim vəziyyətimizi. Vətəndaşlar gəlibdir. Bəli. İctimai asayişi pozulur. Mən hansı ictimai asayişi var? 40 gündür mənim hüquqlarım pozulur. 40 gündür mənim ailəmin hüquq... Mən qışqırmıram Elnur müəllim. Sizin yaxınlarınız mənim də... Siz hələ bir bu insanlara sual verin. Danışın, xahiş edirəm. Kim razıdır bu həyatından? Nəyə görə bu həbsxanaya perdəçə gəlməlidir? Əfqan Sadıqov bunu ifşa edirdi. Bugün Əfqan Sadıqov ona görə Kürdaxandadır. Amma rəis gəlir məni ittiham edir ki, siz aşağı... 40 gündür mənim hüquqlarım pozulur. Elnur müəllim, bəs bunu görmürsünüzmü? Siz bir rəis olaraq görmürsünüzmü? Nə sualınız varsa mən cavab verə bilərəm. Bu vətəndaşlar da hamısı həbsdə saxlanan şəxslərin yaxınlarıdır. Mən də tutmaya rəis olaraq müsadir insanların arasındayam. Qoymuram ki, bir problemlər yaransın. Çalışırıq kömək edək. Qapıda bizim əlaqə nömrələrimiz var. Hər zaman demişəm, müraciət edin. İçərdəki şəxslərə də çalışdığımız qədər köməkliyi göstəririk. Bu vətəndaşlar da məni yaxşı tanıyırlar. Elədir, elədir xanım. Hə? Hamınız gəlirsiniz bu qapıya. Nə kömək lazımsa, dövlətin vətən qayğısı varsa biz göstəririk. Sizə də bildirim ki, sizin probleminiz telefon danışığı ilə bağlıdır. İstintaq orqanları məhdudiyyət qoyub. Vəkildən, qanunsuz olaraq. Vəkildən danışmaq hüququnuz var. Vəkil 15 gündür gəlmir. Bayaqlarım bizim əməkdaş psixoloq sizlə əlaqə saxlayıb. Nəyə görə məhz bugün sizin psixoloq mənə əlaqə saxlayıb? Bax, sualım, nəyə görə məhz bugün? 15 gündən bir vəkil gəlməyəndə, psixoloji yardımla əlaqədar psixoloq vətəndaşları qəbulləyir, tutuqları qəbulləyir, həbsə saxlanan şəxsi qəbulləyir. Yaxınlarına əlaqə saxlayıb, məlumat verib ki, vəkilinə müraciət edin, gəlsin. Xahiş edirik, türmənin qabağında ajantaj yaradıb. Ajantaj yaratmıram. Mən hüquqlarımı tələb edirəm, pozulan hüquqlarımı. Mən sizdən heç işləmirəm. Mən pozulan hüquqlarımın bərpa olmasını istəyirəm. Amma bu ölkədə görmürəm bunu. Digər siz çıxış eləməksiniz, sözünüz varsa, söz azadlığı var. Digər yerdə. Bəli, mənim yoldaşım burdadır və mənim etirazımı burada. Xeyr, mən sıravi bir mətn, mən bu ölkədə əzəl insanların haqqını çatdırıram. Hüquqlarının səsini çatdırıram. Bugün mənim yoldaşım niyə orada olmalıdır? Təbii ki, mən demirəm, bu sizin, bu həmən o idarənin apardığı səhv, yanlış istintaq və o sifariş icra eləməsidir. Və bu sifariş aradan götürülməlidir. İstintaq orqanının tərəfindən dayandırılıbsa, vəkilin məhkəməyə müraciət etmək hüququ var. Vəkil də məhkəməyə bu yüngülə məhkəməyə müraciət etməyib. Sovqat gətirilər, sovqatlar qəbul olunur, hər şeydə qaydası. Gətirmirəm, mənim pulum yoxdur, sovqat gətirmirəm. Nə, Əfqan ölməlidir içərdə. Dövlətin yeməyi var. Dövlət sahib çıxırsa 40 gündür mənim tozdan hüquqlarımı qorusun da. Vəkilimizi göndərin, gəlib qəbul etsin. Xahiş edir, türmənin qabağında... Xeyr, mən türmənin qabağında avantaj yaratmıram və çox sizdən xahiş edirəm ki, mənim fikrimi tam-tamlığında çatdırasınız. Bu günlərin, bax, Azərbaycan reallığı, Azərbaycan həqiqətləri budur.
Elə deyil. Mən dedim. Mən necə ki dedim ki, burada rüşvət tuğyan edir. Təbii ki, rəisin özünə əl qatması normaldır. Normaldır ki, bəli, türmədə rüşvət yoxdur. Türmədə budub, türmədə odur. Türmədə nəyin nə olmasını insanlar, türmədə yaxınlar olan çox gözəldir. Elnur müəllim, mən sizdən bir xüsus tələbim yoxdur ki, mən bu qanunsuz. Yox, mən niyə başqa yerə getməliyəm? Mənim yoldaşım burdadır. Mənim yoldaşım dövlətə və vətənə xəyanət etməyib. Dövlətə və vətənə, dövlət millətçiliyə xidmət edibdir. Bugün niyə xalqın arasında bir məmurun hörməti yoxdur, amma mənim yoldaşımın minlərlə hörməti var. Bilirsiniz niyə? Çünki hər zaman əzilən insanın yanında olur. Bu günlərim onun həyat yoldaşı kimi. Mən kimisə qarşısında aciz qalıb və yaxud da kiməsə kömək istəmirəm. Mən xalqdan kömək istəyirəm ki, bu haqsızlığa göz yummasın. Buna etiraz edirəm. Elnur müəllim də korrupsiyanın rəis o idarəsinin qoyduğu o qanunsuz qadağanı icra edir. Bəli, Elnur müəllim o qadağanı götürməlidir. Bu astutuş bir qadağadır. Elnur müəllim, Əfqan Sadıqov əsirlikdədir burada. Erməni əsirliyindədir. Sual verirəm sizə. Sevinç xanım deyir ki, mən hansı açıqlama verməyim. Ümumiyyətlə rüşvət var. Deyirəm hansı açıqlama verməyim. Sevinç xanım iddia etmir, bu cürdür. Mətbuat şöbəmiz var, xahiş edir oraya əlaqə saxlayırsınız. Xahiş edirəm yığışdırın. Sevinç xanım iddia etmir. Azərbaycanda türmədə olan reallığı məndən gözəl bütün vətəndaşlar bilir. Hamamda çimmək pul. Ay kişi, yaydı da cəmaat çimər. Başda tüy saxlamaq pul. Daha sonra qarmoşqa pul. Mənim yoldaşım həbsdə olduğuna görə oca o terminləri bilə bilirəm. Qarmoşqa pul. Çarpayın aşağısı bir qiymətə, yuxarısı bir qiymətə. Ay kişi, türmədə kravatı satırlar. Belə çox şeylər var. Yəni it yemir buranın yeməyini. Azərbaycan türməsinə aiddir. Bax bu, it yemir buranın yeməyi. Görün, bir insan cinayət edə bilər, amma bir insan hüquqları tapdana bilməz. Bir insan özünü əsirlikdə hiss edə bilməz. Axı biz dediyimiz ki, burada günahsız insan nə olsun türmədir? Burada günahsız o qədər oğlanlarımız yatır ki, o qədər şərəfli insanlar var ki, bu günlərim o insanların ləyaqəti alçaldılır burada. Bugün o insanların hüquqları tapdanır və o insanlardan da biri mənəm və mənim ailəmdir. Burdan Azərbaycan xalqından, qadınlarımızdan, qızlarımızdan dəstək istəyirəm ki, mən bu ölkədə hüquqlarım pozulur. Baxmayaraq ki, özüm yüzlərlə, minlərlə vətəndaşların hüquqlarının səsini çəkib göstərmişəm. Dəfələrlə rəsmi məktub ünvanlamışam. Baxmayaraq ki, bu ölkədə vətəndaşların sumka-sumka məktub yazdığını da görmüşəm. Və heç bir nəticəsində olmadığını da gördüm. Bugün onu yaşadım. Bəli, məktub yazdım. Bu bəyzadələr belə əziyyət çəkib məktubuma cavab belə vermədi. Və gördünüz də, rəis çıxdı, təqsib verdi. İnsanlara dedi ki, narazısınızmı? Mən heç gözləmirdim o insanlar desin ki, mən razıyam halımdan. Razısansa burada nə gəzirsən? Niyə peridaşa gətirirsən? 47 milyon büdcəsi olan bir türməyə niyə peridaşa gəlməlidir? Bax, niyə də səbəb nədir? Nəyə görə bunun birinin ağzında çişi yox? Bu təhqir deyil, reallıqdır. Birinin ağzında əyninə, başına, üzrəsində bir cındırlarından cinirkür. Türməyə peridaşa gətirir, kefindən gətirmir. Reallıq budur ki, Azərbaycan həbsxanaları rüşvətdir. Hər zaman işıqlandırmışıq. Bu günlərim, təşəkkür edirəm Zakir Fərəcov, fəaliyyətimizi biraz dəyişdin. Artıq həbsxanada olan rüşvəti hər zaman işıqlandırdığımız kimi yenə işıqlandıracaq. Və sonuna qədər məni hədələyən qorxudan məmurlara, o iyrənc insanlara demək istəyirəm ki, son nəfəsimə qədər Əfqanı, həyat yoldaşımı mən müdafiə edəcəm, sonuna qədər onun hüquqlarını qoruyacam və sizdən qorxmuram. Allaha qurban olun, mənim arxamda Allah durur, ay şeytanlar, sizin arxanızda ancaq pulunuz durur. Bu günlərim Sakit Muradovun azadlıqda gəzməsinin səbəbi bu ölkədə öz başına məmurlardır. Nəyə görə Daxili İşlər Nazirliyi onu göz altına alır, nəyə görə onu həbs eləmir? Sakit prokurorluq açıq polisin göz altındadır. Elnur müəllim, sizə bir sual verirəm. Açıqlama vermişsiniz, sizə sual verirəm sizə. Sizi nə narahat eləyir? Yox, iştimai, sizi nə narahat eləyir? İştimai burada cəmaat yanır, sizin cəmaatın içində Şərxatənlə məşğulsunuz, türbənin adından alaraq, təzizxanın adından alaraq sözdən dərsək. Bu da digər vətəndaşlardır, gəlib. Çox narahat olurlar. Kimisə sözü olsun, səni yığışar, sənin aksiyonu qoşlar. Bəli, aksiyonu eləmirəm, etiraz edirəm, səsimi çatdırıram. Dövlət rəhbərliyi baxsın ki, bu ölkədə bir Azərbaycan qadını, bir ananı, bir qadını necə əzmək istəyir sizin təyin etdiyiniz məmurlar. Bu aksiya deyil, bu mənim etiraz səzimdir. Siz mənim həmkarlarımı, azad mətbuat nümayəndələri xahiş edirəm ki, hədələməyəsiniz.
edirsiniz. Biz heç bir qanunu pozmuruq. Mən rəsmi müraciət elədim. Normal şəkildə siz müraciətə baxsaydınız. Baxın da, baxın, rəis imkan yaratmır, imkan vermir. Deyə dayandırın. Türməyə gözləyəcək. Dayandırın ki, türmənin eybəcərliklərini xalq görməsin. Amma xalq çox gözəl hər şeyi görür. Gözəl deyil. Rüşvət olan yer heç bir şey gözəl deyil, Elnur müəllim. Düşürəm, subut elə. Ay cəmaat, çəkin də. Bu türmədə su yoxdur. Bu xarabada su yoxdur. Şirin suyu sən evdə içirsən. Niyə şirin? Mən kraftdan su almıram. Mənim pulum yoxdur. Mənim pulum yoxdur. O kraftdan içirəm. Bu türmədə su yoxdur mu? Baxın da. Su gəlir. Niyə görə bəs alırlar? Baxın da cəmaat görün nə gətirir. Baxın da. Türmədə pletka pul. Xaladelnik pul. Hansı məhkəməyə müraciət eləyək? Hansı məhkəməyə? Sən gəl. Bu ölkədə. Yavaş, yavaş. Ara, yavaş. Görürsən mən kömək elədim mənə. Bəli, rəis Elnur müəllim. Tanıyırsan da. Mən tanıyırsam, mən nə sözləşdimsən? Elnur müəllim, mənim şəxsi sizlə bir mənim prinsipim yoxdur. Mənim prinsipim, mənim hüquqlarımı pozan insanlardır. Bizim maşınımız yoxdur. Biz elə dəfər deyilik. Baxın, rəis Elnur müəllim bizi ərazidən, Kötəxan ərazisindən uzaqlaşdırır. Uzaqlaşdırmıram. Söhbət elə-elə gedirik. Siz gedirsiniz, biz də sizə qoşulub gedirik. Bəs bu reallığı mən bilirəm ki, Elnur müəllim ürəyində də olsa bu reallığı çox gözəl bilir. Baxmayaraq rəis olduğuna görə bunu etiraf etməyəcək heç bir zaman. Etiraf edərsə burada rəis olmaz. Elnur müəllim elə çıxar da var, bir dəfə nikilə Elnur müəllim. Ona görə də Elnur müəllim düşmən təəccüblənmirəm ki, o mənim səsimə səs verəcək ki, gör rəisdir. Bu reallıqdır ki, bir rəis mənim səsimə səs verməyəcəkdir. Əfqan Sadıqovun talihi çox nigaran. Bir 20-30 nəfər adam var idi. Sizdən qabaq onlar mənə hay verdilər. Dedilər Sevinç xanım, siz düz deyirsiniz. Siz gəldiniz belə köndüz baxdınız, hamı dedi vay içəridə bizi kim öldürəcəklər. Mən belə bir güclü adam deyirəm ki, mən şəxs olaraq tək gəlim 30 nəfər vətəndaş. Yox, siz rəissiniz. Elə onun özü belə güclüdür. 30 nəfər orada vətəndaşdı yanıb. O vətəndaşlar mən belə bir güclü adam deyirəm çəkilsinə. Xahiş edirəm özümə fikir ver, diqqət yetir. Səhhətinə diqqət yetir. Səhhətim yoxdur. Bax sən o dediyin sözlər, rüşvət, o birisi, digər şeylər məhkəmə orqanlarına müraciət edə bilərsən. Vəkili 15 gündür biz vəkili çağırırıq, vəkili gəlmir. Vəkili gəlsin, müraciət edəsin. Əgər telefonda qadağa qoyulubsa məhkəməyə müraciət etmək hüququ var. Siz niyə qanunsuz o qadağanı icra edirsiniz? Bax mən sizə sual verəm. Biz tövsə işlərimizi qanunla. O müstəndiqin qoyduğu qadağa siz bizim insan kimi hüquqlarımız pozulur. Digər açıqlama mətbuat. Ya kefdədir də belə deyirsiniz. Çox sağ olun, minnətdarım. Sağ olun, çox sağ olun. Sağ olun, sağ olun. Sizin çıxışınız yekunlaşdı. Mənimki davam edir hələ. Xahiş edirəm. Çünki mənim yaxınım, mənim canım, mənim hər şeyim, bütün varlığım, o insan mənim həyat yoldaşımdır. Həyat yoldaşı nə deməkdir? Bu tək bir anlamda deyil. Mənim həyat yoldaşım bu gün bax burdadır. Bu rəisə isə o bu qədər sadə danışmaq, bu qədər rahat danışmaq heç də mənə təəssüb doğurmur. Çünki o rəisdir. Özü də gördünüz də insanlara necə çöndü belə baxdısa, insanlar hamısı çox belə məyusluqla başlarını yerləyib kənara çəkdilər. Amma halbuki siz insanlar da burada nələrin baş verdiyini məndən də gözəl bilirsiniz. Bu günlərim 40 gündür Əfqan buradadır. Korrupsiyaya məşğul olan Əfqan buradadır və mən bir dəfə sovqat aparmışam və o bir sovqatın da heç 50 manat qiyməti yox idi. Görün, biz korrupsiyaya məşğuluq, ay millət, xahiş edirəm, baxın. Bu günlərim, amma bir rəisin, bir icra başçısının, bir mavinin, adi bir kiçik bir vəzifədə olan insanın milyonları var. Çünki bizim haqqımızı yer, bu xalqın haqqını yer, bu dövlətin cibinə girir, bu xalqın cibinə girir. Bu reallığı da siz gördünüz. Xahiş edirəm, hər bir kəs mənə dəstək olsun. Həbsdə olan, hüquqları tapdanan, işgəncəyə məruz qalan hər bir kəsi dəstəyə səsləyirəm. Çünki tək bir insan heç bir şey edə bilməz. Biz birlikdə güclüyük.